təqdim edin, baba. Mən Quliyeva Seyranə, Şirvan şəhər sakini, 3 nömrəli tam orta məktəbində 10-cu sinifində oxuyuram. Bugünkü çəkilişim bundan ibarətdir ki, 19 yanvar 2019-cu il tarixində biz icazəli hakimiyyət tərəfindən icazə olunmuş mitingdə iştirak etmişəm. O mitingdən sonra mənə qarşı olan təzyiqlərdən danışmaq istəyirəm. Polis əməkdaşının gördüyü işləri, yəni necə onların qanunsuz iş gördüklərini Azərbaycan dövlətinə tanıtdırmaq istəyirəm ki, yaşadıkları hakimiyyətdə belə qanunsuz işlər görürlər. Az yaşlı uşaqları həm məktəbdən, həm evlərindən təhdid edərək bölməyə aparırlar. Biz 19-cu günü mitingin səhərsi günü 20-si Şəhidlər Xiyabanını ziyarətə getmişdik. Ziyarətdə 1-2 saat sonra əmim oğlu bizə zəng vurdu ki, məni şöbəyə aparıblar və siz şöbəyə Şirvana gəlməlisiniz. Biz atamla Şirvana yollandıq və gəldik saat 10 radələrində atamın arxasıca bölmədən gəlmişdi bir nəfər polis əməkdaşı. Atamı bölməyə apardılar və atamı sutkaya saxladılar bölmədə. Səhərsi günü saat 5-6 radələrində ata evə gəldi. Atam orada bildirmişdilər ki, nəyə səsən mitingə getmişsən. Atam da işlətdiyi sözü demişdi ki, mən bu hakimiyyətdən narazıyam, narazılığıma görə də getmişəm. Və beləliklə ondan sonra mən atam 26-sı yanvar tarixində Bakıda idi və mən məktəbdən gəlib aparmışdılar bölməyə. Mən orada bildirdim ki, mən sizinlə getmək istəmirəm. Rəis müavini adını bilmirəm. Atama mən bildirdi ki, mən sənin atanla danışmışam, icazə almışam və iki qadın müəllimə, bir də direktorumuzla birlikdə biz bölməyə getdik. Bölmədə saat 2 radələrində bölməyə getdik. Saat 5 radələrində qadın müəllimələrini buraxdılar, 7-8 radələrində mənə buraxdılar. Əmim oğlu arxamca gəldi. Və belələr orada mənə izahat yazdırdılar ki, sorğu-sual elədilər ki, şəkil çəkdirdiyiniz qızları tanıyırsınızmı? Nəyə əsasən getmişsiniz? Mən onlara öz narazılığımı bildirdim ki, atamın işləri ilə bağlı getmişəm. Atamın heç bir işi 4 ildir ki, Azərbaycandadır. Heç bir işinə baxılmır, heç bir müraciətinə baxılmır. Bütün müraciətlər cavabsız qalır. Atamın əlillik və veteranlığı vermək üçün ondan 4000 məbləğində pul istəyirlər. Bunu da bildirmək istəyirəm. Bir də Bakı Sirk direktoru Vaqif Bağırzadə atamı bildirilmişdir ki, atamı aldadaraq bildirmişdir ki, sən Azərbaycanda iş görə bilmərsən, qayıt çıx get hardan gəlmiş sonra. Bunu deməyə onun haqqı yoxdur. Sonra hakimiyyət.com qəzetinin jurnalisti atamı aldatmışdır ki, sən işlərimi düzəldəcəm. Biz hal-hazırda durub indi prezidenti söylüsək, prezidentin nəsə bir söz desək, bizi gəlib tez apararlar. Amma prezidentin adından, qadının, oğlunun, qızının adından istifadə edən nədənsə tutmurlar. Və beləliklə, 29-cu son tarixində mənə gətirdilər bölməyə. Atam da bölmədə idi, zəng vurdu ki, gəl bir axırıncı izahat yazacaqsan. Daxili işlərdən əməkdaş gəlmişdi. Atama bildirdi ki, sənin bütün işlərimi düzəlməndə kömək eləyəcəm. Və orada şöbədə mən 2 saat, 3 saat yenə gözləməli oldum. Əslində, yəni az yaşlı uşağı şöbəyə aparmaları və deyilməsi ki, məsələn, deyilməsi ki, sən mitingə nəyə əsasən getmişsən, sən elə bir şey olar ki, sən universitetə belə girə bilmərsən, oxuya bilmərsən, hazırlıq müəllimləri sənə imtina eləyə bilər. Və mənim məktəb müəllimlərinə, ki, qadın müəllimlərinə ona apardılar, saat 5-ə kimi qadın müəllimlərini orada gözlətdirdilər. Sonra isə hazırlıq müəllimi gelib hazırlıq keçən yerdə uşaqların arasından götürüb aparmışdılar ki, Seyranə sizin yanınızdan neçənci günlər gəlir, neçə saat olur uşaqlarla nə danışır, nə edir. Bununla bilirəm, Azərbaycan xalqı gənclərinin gözlərini qorxutmağa çalışırlar, amma heç bir gənc qorxmasın, öz sözünü deməyi bacaran olsun. Çünki biz müstəqil bir ölkədə yaşayırıqsa, əlbəttə ki, öz sözümüzü deməyi bacarmalıyıq. Və beləliklə apardılar. Mən bu polis əməkdaşlarından çox amma çox narazıyam. Həqiqətən də bütün bu aralar mənə aparırdılar, gətirirlər. Həyətimizi artıq evimizi elə bir yerə çeviriblər ki, normal bir şey kimi baxırlar. Məni məktəbdən çıxardıb aparırlar. Hazırlıq müəllimlərimi aparırlar. Nə etmək istəyirlər, heç onu da bilmirəm. Orada mənə sorğu-sual elədi ki, mitingə nəyə səsin getmişsən? Mən yenə qeyd edirəm ki, atamın işləri ilə bağlı getmişdim. Və bir də siyasi məhbusların hər birinə azadlıq istəyirəm. Orada mən yazmışlar ki, mən mitingə getmişəm, amma o siyasi məhbusları siyasi məhbus kimi görmürəm. Təbii ki, mən bunu onlara sildirdim və yazdırdım ki, mitingin icazəli və icazəsiz mitinglərin hər birində iştirak edəcəm və oradakı siyasi məhbuslarda siyasi dustaq kimi görürəm. Bunu da orada qeyd etdim. Və belə də onlar isə sözü o idi ki, siz mitingə getməyin,
sizi Şirvandan heç bir şəxs getmir, siz nəyə əsasən getməlisiniz, nəyə əsasən iştirak etmirsiniz, mən də onlardan bu rejimdən, yaltaq daha doğrusu rejimdən narazılığımı bildirdim ki, bu rejimin burada qalmağını istəmirəm, fəaliyyət göstərməyini istəmirəm. Yəni, ümumiyyətlə, istəyirəm ki, hakimiyyətimiz bu yaltaqlardan qurtulsun. Yəni, nə etmək istəyirlər, xalqın gözümü qorxutmağa çalışırlar, gənclərimi qorxutmağa çalışırlar, gənclər özü məni izləyirlər, görürlər ki, mən sağam, yəni, yaşayıram. Aparsalar da 1-2 saatlıq aparıb təhqir edəcəklər, aparıb nəsə bir söz deyəcəklər, amma yenə sərbəst buraxacaqlar. İçəridə olarkən hansı təzyiqlərə məruz qalmışsınız? Təzyiqlərə məruz qalmadım, sadəcə təhqir edilmiş oldum. Ki, heç bir universitetə girə bilməyəcəm, elə bir toçka mənə qoyacaqlar ki, mən oxuya bilməyəcəm, hazırlıq müəllimləri tərəfindən hazırlıqdan qovulacam, belə şeylər.